Pensiyaların növbət artımı ümumilikdə 1 milyon 140 min pensiyalıçına və pensiyalıçıların 93%-nə əhatə edilir. Digər pensiyalılar isə xüsusi şərtlər əsasında pensiya təyin olunmuş şəxslərdir. Artım 2021-ci ilin 2021-ci ilin 1 yanvar tarixindən tətbiq olunacaq və yanvar ayının artımı fevral ayının pensiyası ilə birgə veriləcək. Pensiyaların inteqrasiya siyasəti edilərək artırılması üçün il ərzində əlavə olaraq 441 milyon manat yönəldiləcək. Dövlət başçısının yeni sərəncamı ilə Pərdə hesablanan xordar hissəsindəki pensiya kapitalı da istehlak qiymətləri indeksinin 2020-ci il üzrə illik səviyyəsinə uyğun səviyyədə indeksləşdirilərək yanvarın 1-dən 2,8% artırılır. Bu da əmək müqaviləsi ilə çalışaraq sosial sığorta sistemində iştirak edən şəxslərin mənfəəyinə xidmət edir və onların fərdi hesablarındakı pensiya kapitalının təkcə hər ay əmək haqqlarından sosial sığortada ayrılmaların nəticəsində deyil, həmçinin hər il dövlət tərəfindən indeksləşdirilərək artırılması